Prosesin sonrakı inkişafı nəticəsində isə Xəzər Hövzəsi ölkələrində, Qafqaz regionunda, yəni Şimali Qafqazda, Cənubi Qafqaz, Azərbaycan ərazisində, eyni zamanda Qaradəniz ölkələrində və Aralıq dənizinin şərq ərazisində orta troposferdə atmosfer təzyiqinin mart ayının 19-dan başlayaraq əvvəlki günlərlə müqayisədə xeyli aşağı inməsi nəticəsində orta troposferdə siklon sistemlərinin aktivləşməsi gözlənilir. Proses nəticəsində Qərbi Rusiyadan, yəni Şərqi Avropa ərazisindən bir qədər soyuq hava şüalərinin Qaradəniz ölkələrinə, Aralıq dənizinin şərq ərazisinə və prosesin sonrakı inkişafı nəticəsində isə Şimali Qafqazdan, Xəzərin şimalından, Cənubi Qafqaz, Azərbaycan arasına daxil olması gözlənilir. Nəticədə mart ayının 18-dən 19-dan keçən gecədən başlayaraq, xüsusilə də mart ayının 19-u gündüzdən 25 mart tarixinə qədər olan müddət ərzində Qafqaz regionunda hava şəraitinin tez-tez kəskin dəyişilməsi gözlənilir. Xüsusilə də mart ayının artıq 19-u gündüzdən isə hava şəraitinin kəskin dəyişilməsi gözlənilir ki, nəticədə havada termodinamik qərarsızlığın artması gözlənilir və proses nəticəsində yağıntıların lokal leysan xarakterli, intensiv və güclü olması ehtimalı var. Xüsusilə də Böyük Qafqaz rayonları arasındakı dağlıq ərazilərdə əriyən qar suları ilə lokal xarakterli, güclü leysan yağışlarının gətirdiyi sel sularının bir-birlərinə qarışması gözlənilir. Nəticədə Böyük Qafqaz rayonları arasında akan çaylarda, Kiçik Qafqaz rayonları arasında akan çaylarda, Naxçıvan arasında akan çaylarda və eyni zamanda yardımlı Lerç asları arasında akan əksər çaylarda gürsulluq gözlənilir. Xüsusilə də Kür çayının yuxarı axınında, prosesin sonrakı inkişafı nəticəsində isə Kür çayının aşağı axınında və Araz çayında da gürsulluq ehtimalı yüksək qiymətləndirilir. Nəticədə əvvəlki dövrlərdə daşqın və sel hadisələri baş verən ərazilərdə yenidən güclü daşqın hadisəsinin təkrarlanması riski var. Xüsusilə də 2025-ci ilin fevral ayının 3-cü 10 günlüyündə Böyük Qafqaz rayonları ərazisinin, xüsusilə də Gürcüstan ərazisində dağlıq ərazilərə güclü qar yağmışdır. Qarın hündürlüyü ayrı ərazilərdə, dağlıq ərazilərdə 2-3 metrdən artıqdır. Bu qarın mart ayının 17-ci və 18-cində güclü şəkildə əriməsi gözlənilir. Prosesin sonrakı inkişafı nəticəsində isə mart ayının 19-dan başlayaraq 25 mart tarixinə qədər hava şəraitinin tez-tez kəskin dəyişilməsi, qeyri-sabit keçməsi nəticəsində güclü leysan yağışlarının yağması gözlənilir. Yəni əriyən qar suları ilə leysan yağışlarının gətirdiyi suların bir-birlərinə qarışması nəticəsində Gürcüstan arasında bir sıra çaylarda güclü daşqın riski var. Nəticədə Kür çayının yuxarı axırında, Kür çayının aşağı axırında və eyni zamanda Araz çayında da sululuğun kəskin artması gözlənilir. Bu proses Azərbaycan arasında təsir edəcək, nəticədə bir sıra çaylarda daşqın riski yüksək qiymətləndirilir. Xüsusilə də mart ayının 19-dan 25 mart tarixinə qədər olan müddət ərzində Qaradəniz ərazisinin şərqində və eyni zamanda Aralıq dənizinin şərqində bir neçə siklon sistemlərinin ard-arda formalaşması ehtimalı var. Nəticədə troposferin orta və yuxarı qatlarında nəmin toplanması gözlənilir və sistemin hərəkəti nəticəsində, yəni şimal-şərqə doğru hərəkəti nəticəsində Kiçik Asiya ərazisindən Qafqazın cənubuna, Azərbaycan ərazisindən siklon sistemlərinin rütubəti daşıması gözlənilir və şimal-şərqdən də soyuq hava kütlələrinin Qafqaz regionuna daxil olması nəticəsində hava şəraitinin Qafqaz regionunda, Azərbaycan ərazisində və Xəzər Hövzəsi ölkələrində mart ayının 19-dan 25-nə qədər olan müddət ərzində kəskin şəkildə soyuması və kəskin dəyişilməsi gözlənilir. Xüsusilə də hava şəraitinin ard-arda tez-tez dəyişilməsi nəticəsində, proses nəticəsində Böyük Qafqaz rayonlarının Balakən, Zaqatala, Şəki, Qax, Oğuz, Qəbələ, İsmailli, Şamaxı, Xızı, Quba, Qusar, Xasmaz, Şabran rayonları arasında mart ayının 19-dan 25-nə qədər olan müddət ərzində hava şəraitinin tez-tez kəskin dəyişilməsi gözlənilir. Arabir şimşək çaxması, proses əvvəlcə leysan yağışlarının yağması ilə müşahidə edilməsi gözlənilir. Artıq mart ayının 21-i, 22-si və 23-sində hava şəraitinin daha da soyulması nəticəsində dağətəyə və dağlıq ərazilərdə artıq sulu qar və qar yağması gözlənilir. Nəticədə yağıntıların arabir lokal intensivləşməsi ehtimalı var və eyni zamanda ərazidən akan çaylarda da sel və daşqın riskinin artması gözlənilir. Mart ayının 25-i gündüz saatlarında artıq hava şəraitinin tədricən sabitləşməsi ehtimalı var. Havanın temperaturu isə mart ayının artıq 27-sindən sonra və aprel ayının 1-ci 10 günlük ərzində yenidən kəskin yüksəlməsi ehtimalı var. Yəni bu soyuq hava dalğasından sonra mart ayının 27-sindən aprel ayının 1-ci 10 günlük ərzində yenidən
Qafqazın cənubunda orta troposferdə atmosfer təzyiqinin kəskin yüksəlməsi nəticəsində havanın temperaturunun yenidən çoxlu göstəricilərinin artması gözlənilir. Yəni aprel ayının xüsusilə də birinci 10 günlüyündə havanın temperaturunun yenidən rekord miqdarda yüksəlməsi ehtimalı var. Nəticədə havanın temperaturu may temperaturlarına yaxın olacaq. Yəni aprel ayının birinci 10 günlüyündə havanın kəskin istiləşməsi gözlənilir ki, nəticədə may ayındakı temperatur göstəricilərinə yaxın bir istiləşmə gözlənilir. Kiçik Qafqaz rayonlarının Daşkəsən, Gədəbəy, Kəlbəcər, Şuşa, Laçın, Xankəndi, Zəngəzur, Zəngilan ərazilərində, eyni zamanda Füzuli və Cəbrayıl ərazisində və Naxçıvanın Sədərək, Ordubad, Şahbuz ərazilərində də mart ayının 19-undan 25-nə qədər olan müddət ərzində hava şəraitinin kəskin dəyişilməsi gözlənilir. Proses əvvəlcə şimşək çaxması, leysan yağışlarının yağması və arabir lokal xarakterli dolu düşməsi ilə müşahidə ediləcək. Yəni havadakı konvektiv aktivliyin kəskin artması nəticəsində proses arabir küləklərin güclənməsi ilə də müşahidə ediləcək. Lakin mart ayının 21-i, 22-si və 23-sində havanın daha da soyuması nəticəsində dağətəyi və dağlıq ərazilərdə sulu qar və qar yağması gözlənilir. Xüsusilə də Kiçik Qafqaz rayonları ərazisindən və Naxçıvan ərazisindən axan dağ çaylarında sululuğun kəskin artması nəticəsində lokal xarakterli sel daşqın hadisələrinin təkrarlanması ehtimalı var. Mart ayının artıq 27-sindən başlayaraq aprel ayının birinci 10 günlük ərzində hava şəraitinin yenidən sabitləşməsi gözlənilir və havanın temperaturunun çoxillik göstəricilərdən artması nəticəsində, yəni mövsüm üçün xarakterik olmayan bir istiləşmə gözlənilir. Yəni aprel ayının birinci 10 günlüyündə havanın temperaturunun yenidən kəskin yüksəlməsi ehtimalı var. Qazax, Ağstafa, Tovuz, Şəmkir, Gəncə, Mingəçevir, Göyçə, Goranboy ərazilərində, eyni zamanda Bərdə, Tərtər, Beyləqan, İmişli, Ucar, Ağcabədi ərazisində, Kürdəmir, Yevlax, Sabirabad, Saatlı, Salyan, Neftçala, Biləsuvar ərazilərində də mart ayının 19-u artıq səhər saatlarından başlayaraq hava şəraitinin kəskin soyuması gözlənilir. Xüsusilə də mart ayının artıq 21-i, 22-si və 23-sində hava şəraitinin daha da soyuması nəticəsində havanın temperaturunun 15-20 dərəcə azalması gözlənilir ki, bu da bir sıra kənd təsərrüfatı məhsullarının yeni inkişafı artıq başlayıb, buna ciddi bir zərərlə nəticələnə bilər. Xüsusilə də Mərkəzi Aran rayonlarında konvektiv buludların aktivləşməsi ehtimalı var ki, nəticədə leysanla bərabər dolu yağması ehtimalı var ki, bu da bir sıra təsərrüfat sahələrinə zərərlə nəticələnə bilər. Artıq mart ayının 25-dən sonra hava şəraitinin sabitləşməsi gözlənilir, lakin havanın temperaturu isə mart ayının 27-sindən aprel ayının birinci 10 günlük ərzində xeyli yüksələcək. Xüsusilə də aprel ayının birinci 10 günlüyündə hava şəraitinin yenidən kəskin istiləşməsi gözlənilir və havanın maksimal temperaturunun mərkəzi Aran rayonlarında aprel ayının birinci 10 günlüyündə 30-35 dərəcəyə qədər istiləşməsi ehtimalı var ki, bu da mövsüm üçün, yəni mövsümə görə bir qədər daha çox bir istiləşmə deməkdir. Cəlilabad, Masallı, Lənkəran, Astara, Yardımlı və Lerik ərazilərində də mart ayının 19-undan 25 mart tarixinə qədər olan müddət ərzində hava şəraitinin kəskin dəyişilməsi gözlənilir. Proses əvvəlcə leysan yağışlarının yağması ilə müşahidə edilməsi gözlənilir. Lokal dolu yağması ehtimalı var, şimşək çaxması gözlənilir. Eyni zamanda proses nəticəsində lokal xarakterli supersel buludların formalaşması ehtimalı var ki, nəticədə leysanla, dolu ilə bərabər, şimşək çaxması ilə bərabər küləklərin də güclənməsi riski var. Havanın temperaturu isə mart ayının 21-i, 22-si və 23-də daha da azalacaq. Nəticədə Cəlilabad, Yardımlı, Lerik və Astaranın dağlıq ərazilərində, yəni dağ kəndlərində isə artıq yağışın sulu qara və lokal qara keçməsi ehtimalı var. Cəlilabad, Masallı, Lənkəran, Yardımlı və Lerik arasından axan çaylarda mart ayının 19-undan 25-nə qədər olan müddət ərzində sululuğun kəskin artması gözlənilir və əvvəlki dövrlərdə daşqın və sel hadisələri baş verən ərazilərdə yenidən daşqının təkrarlanması riski var. Xüsusilə də Lənkəranın Xəzər dənizinə yaxın olan ərazilərində, yəni bir qədər çökəkli yerləşən qəsəbələrində, eyni zamanda çay yataqlarının yaxın ərazilərində çayların daşması nəticəsində bir sıra qəsəbələrdə su basma hadisələrinin təkrarlanması riski var. Mart ayının 27-sindən sonra havanın temperaturunun yüksəlməsi gözlənilir. Aprel ayının birinci 10 günlüyündə isə havanın temperaturunun yenidən günorta saatlarında müsbət 25-30 dərəcəyə qədər yüksəlməsi ehtimalı var. Bu barədə yenilənmiş məlumatları kanalda yayınlanacaq. Bakı, Abşeron, Sumqayıt ərazisində də mart ayının 18-dən 19-una keçən gecə, xüsusilə də mart ayının 19-cu günün birinci yarısında hava şəraitinin kəskin dəyişilməsi gözlənilir. Şimal küləklərinin arabir güclənməsi ehtimalı var və mart ayının 19-undan 25 mart tarixinə qədər olan müddət ərzində havada buludluluğun günün ayrı-ayrı saatlarında artması ehtimalı var, arabir yağış yağması gözlənilir və yağışların isə mart ayının 20-si, 21-i və 22-sində
Bakı-Abşeron-Sumqayıt ərazisində lokal xarakterli intensivləşməsi ehtimalı var. Prosesin başlanğıcında, yəni mart ayının 19-u və 20-sində konvektiv aktivliyin artması nəticəsində Bakı-Abşeron-Sumqayıt arasında lokal xarakterli şimşək çaxması riski də var. Yəni əvvəlcə yağışların yeni başlanması bir dövründə yağışlar yenicə başlayanda şimşək çaxması riski var. Lakin mart ayının 21-i, 22-si və 23-sində havanın daha da soyulması nəticəsində artıq şimşək proseslərinin zəifləməsi gözlənilir. Xüsusilə də mart ayının 21-i, 22-si və 23-sində havanın temperaturunun xeyli aşağı inməsi nəticəsində artıq qış havasına bənzər bir hava şəraiti gözlənilir. Mart ayının artıq 25-dən sonra hava şəraitinin sabitləşməsi gözlənilir. Xüsusilə də mart ayının 27-sindən aprel ayının birinci 10 günlüyü ərzində Bakı-Abşeron-Sumqayıt arasında havanın temperaturunun yenidən kəskin yüksəlməsi ehtimalı var. Xüsusilə də aprel ayının birinci 10 günlüyü ərzində Bakı-Abşeron-Sumqayıt arasında havanın maksimal temperaturunun yenidən gün-günə yüksəlməsi nəticəsində günorta saatlarında müsbət 25-30 dərəcə qədər istiliyin müşahidə edilməsi riski var. Bu barədə yenilənmiş məlumatlar kanalda yayımlanacaq. Bu günlük bu qədər. Növbəti günlərdə atmosfer proseslərində baş verən ən son dəyişikliklər haqqında kanalda yenilənmiş məlumatlar yayımlanacaq.